Uşaqlar, burada xəritə tapşırıqlarını eləyək. 1918-ci ilin Bakıya daxil olan dövlət İngiltərədir. AXC mövzusunda İngiltərə buradadır. Yaxşı, İngiltərə 1-dir. Yerlərini deyək, sonra da davam edək. Bura 4 Portuqaliyadır, 3 İspaniyadır, 2 Fransa, 5 Almanya, 7 Avstriya, Macaristan, 8 İtaliya, 9 Rusiya, 6 da Türkiyə və ya Osmanlı deyə bilərik. Üstlər İttifaqına daxil olan 3 dənə dövlət var. Biz bilirik ki, bunlar Almanya, İtaliya, bir də Avstriya, Macaristandır. Almanya 5-də, Avstriya, Macaristan 7-də, İtaliya 8-də. Bunu yazacaq 5, 7, 8. 1936-39-da vətəndaş müharibəsi harda olub? İspaniyada, bu 3-də. Bu da 3-dür cavab. Trafalqar döyüşü 1805-də olubdur. Kimlər savaşıb? İngiltərə ilə Fransa. Bax, bu ikisi savaşıb. İngiltərə, Fransa. Bu da eləyəcək 1 ilə 2. Məğlub edilməz armadanı kim məğlub edib? 1588-də İngiltərə məğlub edib. Bu da olacaq 1. Yassı sülh müqaviləsini imzalayan 2 dövlətdir. Biri Rusiyadır, biri də Osmanlıdır. Yəni 6 ilə 9. Antanta hərbi ittifaqına hansı dövlətlər daxildir? İlk başlayanda olanları qeyd edək. Deməli, ilk başlayanda İngiltərə, Fransa, sonra Rusiya. Yəni 1, 2, 9 olacaq. Rekonkista hərəkatı nəticəsində yaranan dövlətlər. Rekonkista Piriney yarımadasında, bax, burada olubdur. Demək ki, 3 ilə 4 olacaq. İspaniya və Portuqaliya. Frank imperiyasının parçalanması nəticəsində yaranmış 3 dövlət vardır ki, Fransa, sonra Fransa, bax, buradadır Fransa, sonra İtaliya, bir də Almanya. 3 dənə dövlət Frank imperiyasının parçalanması nəticəsində yaranmışdır. Yəni 2, 5, 8. Sedan döyüşündə savaşan tərəflər. Sedan kimlər arasındadır? Almanya və Fransa arasında baş vermiş döyüşlər. Yəni 2 ilə 5 nə vaxt olubdur? 1870-də. Borodino döyüşündə kimlər vuruşubdur? Borodino döyüşü Borodino 1812-ci ildə oldu. Rusiya ilə Fransa arasında olmuş bir döyüşdür. Deməli, Fransa burada, Rusiya da burada 2 ilə 9. Sonra 100 illik müharibədə İngiltərə, Fransa, bax, İngiltərə ada dövlətdir, buradadır, Fransa da onun aşağısındadır. Demək, 1, 2. Çəpərləmələrin mövcud olduğu ölkə, çəpərləmə biz bilirik ki, İngiltərədə olubdur. Bu da 1 olacaq. Uqrat çayında dayanma nəticəsində müstəqil olan, bu Qızıl Ordunun tərkibindən çıxan hansı dövlətdir? Rusiyadır. Yəni Moskva knyazlığı, bax, burada 9-u götürəcək burada da. Sonra Sirmən döyüşündə qalib gələn ölkə, bilirik ki, 1371-ci ildə Osmanlı Serbiyanı məğlub etdi. Burada olacaq 6. Sonra 19-da Dünya Emalatxanası adlanan ölkə İngiltərədir. 1 olacaq. Sonra Versal müqaviləsi əsasən AXC-nin himayəsini almış dövlət. Bilirik ki, İtaliya bizə hərbi sursat yardım edəcəkdir. 8-i yazmalıyıq. Daha sonra 1861-ci təhkimçilik harda ləğv edilibdir? Rusiyada təhkimçilik ləğv edilib. 9-dur burada cavab. 1962-ci ildə Əlcəzairə müstəqillik verən ölkə, bu Fransadır. Olacaq 2. Şimal müharibəsində kim qalib gəlib? 1721-də bitən Rusiya qalib gəlmişdir. 9-u yazmalıyıq. Sadova döyüşündə məğlub olan, Sadova döyüşü Avstriya ilə Prusiya arasında olmuşdur. Demək, Avstriya hansıdır? 7-dir. Yəni ki, 7 olacaq burada. Daha sonra 1470-ci illərdə vahid dövlət, yəni 1479-cu ildə hansı dövlət birləşmişdir? Vahid olda birləşmişdir. İspaniya, yəni ki, 3-ü yazmalıyıq bura. 13-cü əsrdə meydana gəlmiş dövlət, o da Portuqaliya. Rekonkista gedişində 4 yazmalıyıq.
20-ci əsrin 60-80-ci illərində hərbi çevriliş olan Türkiyədə hərbi çevriliş olubdu. Burada cavabı 6-dır. Falkland böhranı zamanı bilir İngiltərə ilə Argentina savaşırdı. Burada 1 yazmalıyıq. İkinci Dünya müharibəsi zamanı ikinci cəbhənin açıldığı ərazi. Biz bilirik ki, ikinci cəbhə Fransanın şimalından açılmışdı. Ona görə də bu istiqaməti götürməliyik. Fransa yaradı 2-dir. Anglikan kilsəsinin yarandığı ölkə İngiltərədə Anglikan kilsəsi var. Bu da 1-dir. Reformasiyanın Katolik kilsəsi tərəfindən yatırıldığı dövlətlər. Bu İspaniya ilə hansı ölkə idi? İtaliya və İspaniya, yəni 3 ilə 8 Reconquista'nın gedişində yatırılan ölkələrdir. 3 ilə 8 olacaq burada. Sonra 29-cu tapşırıqda nə deyir? Coğrafi şərhlər nəticəsində Braziliyada ağalıq edən, biz Braziliyada ağalıq edən bir dənə Portuqaliyanı götürürük. Yəni 4 olacaq burada cavab. Gürcüstan sülh müqaviləsinə baxılmasını Qacarlara vəd verən ölkə. Bilirsiniz 1813-də Gürcüstan sülhü oldu. İngiltərə bu məsələyə toxundu ki, Rusiya Qafqazda möhkəmlənməsin. Ona görə cavab 1 olacaq. Hörmüzdə məskunlaşan Portuqaliyalılar silah almaq istəyirdilər. Portuqaliyadan ona görə göz yumdular. 4 olacaq. Prut sülhünü imzalayan 2 dövlət var. Rusiya ilə Osmanlı. Yəni ki 9 ilə 6. 6-9 yazmalıyıq. Brest-Litov sülhü ilə çıxan Rusiya da burada 9-dur. Ropallo müqaviləsini imzalayan Almaniya ilə, yəni 5 ilə, baxın 5 Almaniyadır. Deməli 5 ilə 9. Yəni Rusiya və Almaniya arasında Ropallo müqaviləsi 1922-ci ildə imzalanmışdı. 5 ilə 9 yazacağıq. 1804-cü ildə imperiyaya çevrilmiş dövlət. Bu Fransa imperiyasıdır. Napolyon imperiyası 2 yazacağıq ora. Kurs döyüşündə vuruşan dövlətlər. Kurs döyüşü 1943-cü ildə olmuşdu. Dünya müharibəsi zamanı. Burada da Rusiya ilə Almaniya savaşırdı. Yəni 5 ilə 9 savaşır. Yaxşımı? Kurs döyüşünə 5 ilə 9. Qalxanpulu vergisinin alındığı ölkə. Qalxanpulu birisi 12-ci əsrdə İngiltərədə qalxanpulu vergisi vardı. İngiltərə bax 1-dir. Burada olacaq 1. Möhür qanunu verən ölkə. Möhür rüsumu 1765-də yenə İngiltərə vermişdi. 1-dir. Amerika götürməyini heç vaxt 1776-dan ABŞ yaranıbdı. Ona görə İngiltərənin müstəmləkəsi idi ora. Avropada siyasi sərhədlərini müəyyən edən ilk milli dövlət Portuqaliyadır. 4 olacaq. Moskva şirkəti İngiltərəyə aiddir. 1 olacaq. Çanaqqala döyüşünə qalib ayrılmış dövlət Osmanlı qalibi idi. 6 yazacaq ora. Nankin sülhünə görə Çinə təzminat ödədiyi dövlət İngiltərəyə ödədi. 1 olacaq. Navarin döyüşündə Osmanlı məğlub etmiş dövlət. Navarində İngiltərə ilə Fransa, yəni 1 ilə 2 Osmanlı məğlub etdilər. Hörmüzün geri qaytarmasına Abbasa İngiltərə kömək etmişdi. 1. 1686-da müqəddəs birliyə qoşulan ölkə Rusiya idi. Rusiyada neçədədir? Baxın, burada 9-da Rusiya var. Deməli, burada olacaq 9. Sonra Gent müqaviləsini imzalayan Avropa ölkəsi. Gent müqaviləsi ABŞ ilə İngiltərə arasında 1814-də imzalanmışdı. İngiltərə 1. Burada 1 olacaq. Sonra Molotov-Ribbentrop paktını imzalayan dövlətlər Dünya müharibəsindən qabaq imzalanmışdı. Rusiya ilə Almaniya arasında, yəni 5 ilə 9 arasında imzalanmışdı. Xalqın qol döyüşü, bunu çıxardıblar. Xalqın qol döyüşü Yaponları SSR məğlub etmişdi. Yəni 9 olacaq. 19-cu əsrin 60-cı illərində məhkəmə islahatı, yəni 1864-də məhkəmə Rusiyada olmuşdu. 9. ABŞ ilə Atlantik Xartiyasını imzalayan İngiltərədir. 1 yazmalıyıq burada. Burbonlar sülaləsi tərəfindən idarələyən Fransadır. Burada 2-ni yazmalıyıq. Hindistan dəniz yolunu kəşfi hansı dövlətə aiddir? Portuqaliyada, Vasco da Gama getmişdi oraya. Yəni cavab 4 olmalıdır.
1912-ci ildə Təbrizdə xalça şirkəti Alman xalça şirkəti idi bu. Bu da 5-ə uyğun gəlir. 1915-ci ildə Antanta tərəfindən keçmiş dövlət İtaliyadır. 8 yazmalıyıq bura. Əhmədiyev Cəbrayıl Əliyev hansı dövlətin azadlığında savaşıb? Bu partizan hərəkatı, o dünya müharibəsində Fransanın uğrunda savaşmışdı. Burada 2 yazmalıyıq. Yəni burada əsas məqsəd nədir? Dövlətlərin yerlərini dəfələrlə təkrarən etməkdir. Yəni Fransanın məsələn bir dəfə bilmərsən, 2 dəfə bilmərsən, 3 dəfə bilmərsən, amma dəfələrlə etdikdən sonra öyrənərsən. Yenə təkrar edirəm. Bir İngiltərədir, bura yaza bilərsiniz. Məsələn, əgər əlinizdə bizim xəritə varsa, buralara dövlətləri yaza bilərsiniz. 1 İngiltərə, 2 Fransa, 3 İspaniya, 4 Portuqaliya, 5 Almaniya, 6 Osmanlı və ya Türkiyə, 7 Avstriya, Macaristan, 8 İtaliya, 9 isə Rusiya və ya SSR deyə bilərik. Təşəkkürlər.